Salam hörmətli izləyicilər, bir daha xoş gördük. Bugün biz sizə test bankımızın nümunəsi əsasında yeni bir sınavımızı təqdim etməyə çalışacağıq. Məqsədimiz MİQ və sertifikasiya, eyni zamanda blok imtahanı hazırlaşan 2-ci və 3-cü qruplar şagirdlər üçün dəstək məqsədi xarakter daşıyır. Siz də kanalımıza abunə olmağı, bəyənib paylaşmağı unutmayın. Demək ki, sınavımızın izahına birinci sual belədir. Təbiətin hazır məhsullardan istifadə edən insanlar daşdan, sümükdən əmək alətləri hazırlayır və mağaralarda yaşayırdılar. Onlar təbii ot hesabına soyuqdan və vəhşi heyvanlardan qoruna bilirdilər. Mətnə əsasən hansı əlamətlər dövrün xüsusiyyəti kimi götürmək olar? Demək, dövrün xüsusiyyəti yəni mətnə əsasən alt paleolitdən söhbət gedir burada. Çünki yalnız belə deyək də ot təbii ot hesabına dolana bilir və yaxud da mağaralarda yaşayır və s. Qədim daş dövrünün sonlarından bəhs olunur. Qədim daş dövrü özü, yəni paleolitdir. Paleolitin də son mərhələsi üst paleolitdə ola bilməz, alt paleolitdən olmalı idi söhbət. Yəni bir uyğun gəlmir. Ana xətti ilə birləşən insan, yəni ilk insan kollektivi mövcud olmuşdur. Xeyr, bu üst paleolit dövrünə aiddir. Mənəviyyat təsərrüfatı hakim olmuşdur. Bəli, bu doğrudur. Asan və təhlükəsiz ov etmək geniş yayılmışdır. Bu orta daş dövrünə, yəni mezolit dövrünə aiddir. Dövrün insanları ilk dəfə maddi nemətlər yaratmağa başlamışdı. Bu da mezolit dövrdür. Doğru cavab məhz yalnız 3-dür. B bəndi. Xəritə sxeması əsasən hansı məlumat doğru verilmişdir? Deməli, baxaq xəritədə 5 Yaponiyadır, 2 Çindir, 4 Hindistan, 1 İran, İran İslam Respublikası, 3 də Səudiyyə Ərəbistan krallığıdır. Baxaq. 4 ilə 5-i verib bir də. Deyir ki, İngiltərə müstəmləkəsi olmuşdur. İngiltərə müstəmləkəsi Hindistan olub, amma Yaponiya yox. Müəyyən qədər asıllıq olub, amma müstəmləkə olmayıb. 2-yə baxarıq. Deməli, 2 Çindir. Çar Rusiyasını məğlub edərək Manchuriya və Koreyada şəriksiz ağalığını təmin etmişdir. Bu Yaponiyadır. Yəni 1904-5-ci il müharibəsi, Portsmouth müqaviləsi başa çatan müharibədən danışır. Bu da yanlışdır. Deməli, baxırıq 3-cü nömrədə, yəni 1-ci, 3-cü ərazilərə teokratik dini idarə forması mövcuddur. Bəli, İran və Səudiyyə Ərəbistanda, bu doğrudur. 4-də baxırıq, deməli 5-ci ərazini deyir ki, 20-ci əsrin 40-cı illərində konstitusiyalı monarxiya idarə sisteminə keçmişdir. Bu parlamentli monarxiya olub. Yəni əslində 1980-ci illərdə bu sistemə keçmişdir. Bu da yanlışdır. Məhz doğru cavab yalnız 3-dür. Bu da D bəndində öz əksini tapmışdır. Uyğunluğu müəyyən edin. Göytürk dövləti, yəni 2-ci Göytürk dövləti 7-ci əsrdə, 8-ci əsrdə İltəris tərəfindən idarə olunmuşdur. Bəli, 682-ci ildə yaradılmışdır. Avarlarla mübarizə 1-ci Göytürkə aiddir. Çin asılı salması yenə 1-ci Göytürkə aiddir. 1-ə A olacaq. 1-ə A. 8-ci əsrdə Çinə uğurlu yürüşlər edilmişdir. Bəli, Bilgə Xaqan dövründə Uyğurlarla mübarizə aparılmışdır. Bəli, 8-ci əsrin sonlarında və 40-cı illərində, düzdür. Tibetlər məğlub edilmişdir. Bu Uyğurlara aiddir. 1-ə A, 2-ə AB. 4-cü suala baxırıq. Cədvəldə verilmiş tarixlər üçün hadisələrdən neçəsini ümumi oxşar cəhət kimi götürmək olar. 1990-cı il noyabr, 1991-ci il fevral. Konstitusiya aktının qəbul olunması uyğun deyil. Yəni, Naxçıvan və Azərbaycan SSR-dən söhbət gedir burada. 3 rəngli bayrağın rəsmi olaraq qəbul edilməsi bəli, noyabrda, yəni 90-cı ildə Naxçıvan Muxtar Respublikasında, 91-də Azərbaycan Respublikasında. Sovet sosialist sözünün ləğv olunması, yəni götürülməsi bəli, bu da doğrudur. Ali Sovet seçkilərin keçirilməsi xeyr. 90 sentyabr, 91 sentyabrda olmalı idi. SSR-nin saxlanması ilə balı referendum təşkil olunması 91 mart və dekabr aylarında olub. Bu da doğru deyil. Məhz ikisi uyğun gəlir. Bu da D bəndində öz əksini tapmışdır. Şah 2-ci Abbas və oğlu Şah Süleymanın qonşu dövlətlərlə sülh şəraitində yaşamağa üstünlük verir, münaqişələrdən çəkinir və iqtisadi əlaqələrin inkişafına diqqəti artırırdılar. Səfəvi sarayında olan Avropa və Rus elçiləri isə onları Osmanlı dövləti ilə yeni müharibəyə çəkməyə çalışırdılar. Avropa və Rus elçiləri istəklərə nail olsaydılar, mətn və tarixi biliklərinizə əsasən doğru cavab müəyyən edin. Səfəvi dövlətinin Osmanlılarla ənənəvi dostluq münasibətləri pozular. Ənənəvi dostluq olmayan müəyyən şahlar. Şah 1-ci Abbas, 1-ci İsmail dostluq əlaqəsi saxlayıb, sadəcə və səlam.
B. Səfəvilər mütləq qalib gələrdi. Xeyr, mütləq qalib gəlməsi mümkün. O məğlub da ola bilərdi. Səfəvilər dövləti geniş ərazi imperatorluğa çevrilərdi. Bu 1510 müharibə nəticəsində zaten baş vermişdi. Bunlar isə 17-ci əsrdən gedir söhbət. Yəni bu mətndə D-yə baxırıq. Osmanlı dövləti süqut edərdi. Xeyr, yəni mütləq süqut etməzdi. Səfəvi dövlətin sosial-iqtisadi vəziyyəti pisləşməsi, bəli, müharibə baş verərdisə, sosial-iqtisadi vəziyyət mütləq pisləşməsi qaçılmazdır. 6-cı sual. Xassı yürüşü və müqəddəs birlik adlı xassı ittifaq üçün ümumi oxşar cəhət. Osmanlı dövlətinə qarşı olmaları müqəddəs birlik götürməklə, amma xassı yürüşündə Osmanlı dövləti yox idi. Çünki 1302-də yaranıb, xassı yürüşü isə 13-cü sonlarında başa çatıb. Klassik orta əsrlərdə baş vermələri klassik orta xeyir, müqəddəs birlik son feodalizmdir. 1684-cü təşkil olunmuşdur. Uğursuzluqla nəticələnmə xeyir, xassı yürüşü uğursuzda, müqəddəs birlik uğurlu idi. Roma papasının təşəbbüsü ilə bəli, bu cavab deyibəndidir. Ruslar da müqəddəs birlikdə olub, xassı yürüşündə olmamışdır. 7. Uyğunluğu müəyyən edin. Afina quldar demokratiyası, Sparta oliqarxiyası. Hərbiləşdirilmiş dövlət olması 2-yə gedəcək A. Ordu və donanmaya başçı edən strateqlərin seçilməsi gedəcək 1-ə B. Demək 1-ə B, 2-yə A. Solon islahatın keçirilməsi bu Afina quldar demokratiyasından əvvəl idi, 6-cı əsrin əvvəl idi. Amma eradan əvvəl 6-cı əsrin sonlarında Afina quldar demokratiyası formalaşıb. Periklin dövründə çəkiləmə dövrünü yaşamışdır. Ona görə də Afina aid olsun, amma dövrə uyğun gəlmir. Drakon qanunlarının qəbul edilməsi 7-ci əsrdir. Bu ağsaqqalların, yəni oliqarxiya idarə sistemi mövzu idi o zaman Afinada, ona görə götürə bilmərik. Baxırıq bəndinə qulların hilot adlandırılması, bu da yəni Spartaya uyğun gəlir. 1-ə B, 2-yə A-yı məhz doğru cavab C bəndidir. 8-ci sual. Xəritədə fərqləndirilmiş dövlətin 8-9-cu əsrlər tarixinə aid deyil. Ən qüdrətli dövrünü yaşaması bəli, Böyük Karlın dövründə. Avar xaqanlığı ilə mübarizə aparması bəli, doğrudur. Ərəb xilafətinə qalib gəlməsi bu da doğrudur. Bizans ilə, yəni diplomatik əlaqə saxlaması bəli, Bizans, Ərəb xilafəti və s. bu da var idi. İlk qanunlar toplusunun qəbul edilməsi bu 5-ci əsrin sonu, 6-cı əsrin əvvəl Lodvikin dövrünə düşür. Cavab E bəndidir. Eradan əvvəl 2-ci yüzilin ikinci yarısına baş vermişdir. Parfiyalar iştirak etmişdir. Selevkilər məğlub olmuşdur. Kiçik Asiya Roma imperiyası tərəfindən tutulmuşdur. Verilənlərdən hansıları Maqnezi döyüşünə aiddir? Burada yalnız 3 olacaq. Çünki 2-ci əsrin 1-ci yarısında olub 190-dır. Parfiyalar yox, Selevkilər iştirak edib. Roma tutub, amma Respublika dövründə, imperiya dövründə yox. Ona görə cavab C bəndidir. Uyğunluğu müəyyən edin. İranzunun xarici siyasəti, daxili siyasəti. Urartu ilə mübarizə aparması bəli. İskitlər ittifaqının qurulması bu aşkaridir. Aşurun siyasi ağlını qəbul edilməsi bəli. 1-ə AC, 1-ə AC-lərdə var C bəndində. Görək A olacaq 2-yə. Vilayət hakimlərinin idarəçilikdən uzaqlaşdırılması bəli, yerdən canişinlər təyin edirdi. Doğrudur. Aşura xərac verməsi bu xarici siyasətdir. Canişinlik sisteminin ləğv edilməsi yox, yaradılması idi. Məhz doğru cavab C bəndidir. 11-ci sual. Hindistanın ilk baş naziri olmuşdur. Hindistanın daxili və xarici siyasətinin əsas prinsiplərini hazırlamışdır. Verilənlərin aid olduğu şəxsdə Mohandas Gandhinin oxşarlığı. Baş nazir seçilmə Mohandas Gandhi dövlətdən əvvəl idi. Baş nazir yox. Hindistan inqilabının və yaxud Milli Azadlıq Hərəkatının lideri olub. Azadlıq Hərəkatının fəal üzvləri olmaları bəli, cavab məhz B bəndidir. Doğru cavab 11-də B bəndidir. Eylerven diaqramında müqayisə edən 18-ci yüzillikdə Səfəvilər və Rusiya. İmperiya çevrilmişdir Rusiya. 2 edəcək A. Deməli, Osmanlı ilə mübarizə aparmışdır ikisi də. 3 edəcək B. Sosial-iqtisadi cəhətdən zəifləmişdir bu Səfəvilər. 1-ə gedəcək C bəndi. Paytaxtı digər şəhərə köçürülmüşdür. D-də gedəcək 2-yə. Məhz cavab B bəndidir. Uyğunluğu müəyyən edin. Azərbaycan, Sasani imperiyası dövründə, Ərəb xilafət dövründə. Zəkat, Gezid, Mərzban. 1-ə BC olacaq. Yəni zəkat xilafətə aiddir. 1-ə BC. Satrap Əhəmənilər və yaxud da Midiya dövrüdür.
Onu götürə bilmərik. Xarakter əsas xan dövrüdür. Burada əmir gedəcək. Məhz doğru cavab D bəndidir. Xəritə sxeması əsasən yanlış cavab müəyyən edin. Deməli, xəritədə 4 Quba, 1 Qarabağ, 2 İrəvan, 5 Maku, 3 Urmiyadır. 5-dən danışır, yəni yanlış istəyir amma. Bayat tayfasının nümayəndəsi tərəfindən yaradılmışdır. Bəli, Maku xanlığıdır. Əhməd xan tərəfindən yaradılmışdır. Baxırıq 2 və 3-ə, deməli, yəni İrəvan və Urmiyanı istəyir. Əfşər tayfasında olan xan tərəfindən idarə, bəli, Mir Mehdi xan yaradıb, Urmiyalı Fətəli xan Əfşər yaradıb, düzdür. Bu da doğrudur. 3-ə baxırıq, 3-də yəni 1, yəni Qarabağ xanlığı. Səfəvilər dövrünün ərazisində sultanlıqların meydana gəlməsi yox, məlikliklər var idi və yaxud ərazisində məlikliklər yerləşir. Məhz bu yanlış cavabdır. 2 ilə 5-ə baxırıq. Çuxur Səhət Bəylərbəyin ərazisində yaranmışdır. Bəli. 2 və 5 Çuxur Səhət Bəylərbəyin ərazisinə düşür. 4-ə baxırıq. Rusiya Georgiyevski müqaviləsi imzalanıb. Bəli, 1802-ci ildə Lənkəranla birlikdə. Məhz yanlış cavab 3-dür. Qazan xanın İkinci Henrixdən, yəni İngiltərə kralı 2-ci Henrixdən fərqli Babur şahla oxşar cəhət kimi götürmək olar. İslah keçirmişdir, Henrixdən oxşardır, fərqli deyil. Məhkəmədə yeni qaydalar tətbiq etmişdir, bu da oxşardır. Mərkəzi hakimiyyət gücləndirmişdir, bu da oxşardır. Yerli hadalına can vericisi ləğv etmişdir, bu Babur şahla oxşardır. Klassik orta əsrlərdə hakimiyyətdə olması Baburdan fərqli Henrixdən oxşar cəhətdir. Məhz doğru cavab 4-dür. Cavab D bəndidir. Erkən orta əsrlərdə meydana gəlmiş bu dövlətin yaradıcıları özlərini Alper Tunqanın varisi hesab edirdilər. 11-ci yüzilliyin birinci yarısında iki hissəyə bölünən dövlətin şərq hissəsi Qarakitalər tərəfindən süquta uğradılmışdır. Mətndə haqqında bəhs olunan dövlətin hökmdarlarının fəaliyyətinə aid etmək olmaz. Qaraxan ləqəbi qəbul edilməsi, yəni böyük xan mənası verən, bu düzdür. Paytaxtın digər şəhərə köçürülməsi, bəli, bu da düzdür. 932-ci ildə. İslamın rəsmi din kimi, yəni qəbul olunması, bu da doğrudur. Qonşu dövlətdən süquta uğradılması, bəzi Samanlıların süquta uğradılması var. Hindistana hərbi görüşlər edilməsi, xeyr. Türk dövlətlərində Hindistana, yəni erkən orta əsrlərdə axunlarla qəzlənlər edilməz. Yanlış cavab 5-dir, bu da B bəndində öz əksini tapmışdır. Alban hökmdarı Cavanşir və Heysam ibn Xalid, yəni Şirvanşah hökmdarı, imperiyanın zəifləməsi nəticəsində müstəqil siyasət yürütmələri, bəli. Çünki biri Sasanilərin, biri isə xilafətin zəifləməsi nəticəsində biri dövləti müstəqil etdi, biri isə yeni dövlət yaratdı, müstəqil siyasət yeritdi. Cavab A bəndidir. 18-ci sual. Əmir Teymurun Azərbaycana 2-ci və 3-cü yürüşləri aralığına baş vermiş döyüşlə Kulikova döyüşünün oxşarlığı, yəni 92-99 2-ci, 3-cü yürüşlərdir. Aralığında Bağdad döyüşü baş verib 1394-də, həm də Terik döyüşü baş verib 1395-də. Amma deyir ki, Kulikova ilə oxşar olsun. Teymurların qələbəsi ilə nəticələnmələri, xeyr, Teymurlar Terikdə və Bağdadda qalib gəlmə, amma Kulikovada iştirak eləməyimlər. 14-cü yüzilin 90-cı illərində baş vermiş vermələri, xeyr, Kulikova 1380-dir. Qızıl Ordu hökmdarı Toxtamışın iştirak etməsi, xeyr, Kulikova da Mamay öldürülmüşdü. Dmitri Donskoi tərəfindən düzünü çıxarılıb. Şirvanşah 1-ci İbrahim Teymurlərlə müttəfiq olması, xeyr, bu Terikə aiddir, Kulikova ilə əlaqəsi yoxdur. Qızıl Ordu dövlətinin məğlub olması, bəli, cavab E bəndidir. Xəritədə iştiraklanmış dövlətin 2-ci Dünya müharibəsi dövründə oxşar cəhətini müəyyən edin. İştiraklanmış dövlət, yəni İngiltərə və İtaliyadır. Almanya müttəfiq olmaları, xeyr, İtaliyaya uyğun gəlir, amma İngiltərəyə uyğun deyil. SSR hərbi yardım etmədə, bu İngiltərəyə aiddir, İran üzərindən. Afrikada nüfuz dairələri uğrunda mübarizə aparmaq doğru cavabdır, məhz C. Ərazilərdə müttəfiq qoşunlar tərəfindən işğal edilməsi, yəni İtaliyaya aiddir, amma İngiltərəyə yox. Fransanın işğal edilməsində iştirak etmələri haradasa, yəni İtaliya iştirak edə bilər, amma İngiltərə yox, çünki İngiltərə müdafiə edirdi. Cavab məhz C bəndidir, doğru cavab. Sxemdə sual şərsi yerinə uyğun gəlir. Rəhdar vergisinin ləğv olunması 1836, YİS sənədi keçirilməsi Sovet Rusiyasında 21-dir. Azərbaycan SSR-də isə 22-ci ildə olub. Deməli, baxırıq, xarici ticarəti inkişaf etməsi rəhdarla əlaqəsi yox idi. Daxili ticarətin canlanması, bəli. Cavab B bəndidir. ABŞ-də 18-ci əsrin 80-ci illərin sonuna uyğun gələn hadisələr, deməli, 80-ci illərin sonuna deyirsə, yəni 85-dən başlayaraq olmalıdır. Hakimiyyətin müstəqil qollara bölməsi, bəli, 1887-də konstitusiyanın qəbul olunması ilə.
Ali icra hakimiyyətini təmsil edən prezident hakimiyyətinin yaradıldı. Bəli, 89-da olub. Konstitusiya düzəlişləri nəzərdə tutan hüquqlar haqqında bildin, yəni bu 1791-də uyğun deyil. Ölkəyə qul gətirilməsi, qadağan edilməsi 19 əvvəl Thomas Jefferson dövrünə aiddir. Məhz 1-dən 2 cavab D bəndi. Eylerven diaqramında müqayisə edin Şirvanşahlar dövləti 10-cu və 11-ci yüzilliklərdə. Dərbənd əmri tamamilə tabe etmişdir. Bu 1075-dir. 11-ə gedəcək. Yəni gedəcək 2A. Slavyanlarla mübarizə aparılmışdır ikisində də. Yəni 910-da və 1030, 33 və s. Qəbələ və Şabran tabe edilmişdir. Əbu Tahirin varislərinin dövründə 1-ə gedəcək C, 1-ə C, deməli 2-ə A, 3-ə də B-li paytaxtın, yəni 918-dən 10-cu əsrdən paytaxt olubsa, 11-də də yəni 1192 kimi paytaxt olub. Məhz doğru cavab E bəndidir. 20-ci əsrin ikinci 10 illiyində nömrələnmiş ərazilərin tarixinə aid oxşarlıq kimi götürülmək olmaz. Biri Türkiyədir və ya da Osmanlıdır, ikisi isə Qacarlar və ya da İrandır. Antanta üzvü olan dövlətə qarşı mübarizənin aparılıb. Məhz Ağa Məhəmməd Xiyabani və digər ərazilərində olan inqilabçılar İngiltərəyə qarşı mübarizə aparıb. Bilirsiniz ki, yəni 1918-23-cü ilə əhatə edən Türkiyə azadlıq istiqlaliyyət müharibəsində də aparılıb. AXC-nin müstəqilliyin tanınması bəli 1918 Batum, bir də 1920-ci ildə yəni Qacarlar tərəfindən tanınmışdır. 2-ci 10 illik idi. İngilislərin iştirakı alçaldıcı müqavilə imzalanması bəli 1920-ci ildə Sevr, 1919-cu ildə Qacarlardan alçaldıcı sülhü idi hər ikisi. Hakimiyyətdə olan sülalələrin hakimiyyətdən salınması xeyr, heç birisində olmayıb. Osmanlılar 22-də hakimiyyətdən salıb 1922-ci il 1 noyabr tarixində, Qacarlar isə 1925-ci ildə. Məhz yanlış cavab D bəndidir. Ərazisində rus qoşunların çıxarılması da bəli var hər ikisində. Çünki Ərzincan barışığına görə, yəni Türkiyə ərazilərindən, yəni 77-78-də işğal olmuş ərazidən çıxmalı idi. 1917-ci ildə də, yəni 1-ci Dünya müharibəsində, yəni inqilabdan sonra rus qoşunları çıxır İrandan. Məhz doğru cavab D bəndidir. Şirvanda Kəstanələr sülaləsinin hakimiyyətdə olduğu dövrdə Avropada baş vermiş hadisə. Kəstanəlilər 1027-1382-dir. Frank İmperiyasının parçalanması 843-dür. Müqəddəs Roma İmperiyasının yaranması 965-dir. Klermon məclisinin çağırılması 1095-dir. Yüzillik müharibə başa çatması 1453-dür. Vahid İspan Krallığı meydana gəlməsi 1479-dur. Məhz doğru cavab C bəndidir. 25-ci sual. Qobustan almanaxı, Sovet Türkologiyası, Ulduz, Azərbaycan müəllimi, ədəbiyyat və incəsənət. Verənlərdən hissəsi 20-ci əsrin 60-cı illərinə və 70-ci illərinə aid Azərbaycan esərində nəşr edilməyə başlanan jurnallar idi. Deməli, burada almanax, Sovet Türkologiyası və Ulduz jurnalı idi, qalanlar isə qəzet idi. Qobustanla Ulduz 60-cı illərdir. Biri 67, biri 69-dur. Sovet Türkologiyası isə 70-dir. Deməli, birinciyə ikisi, ikinciyə isə biri uyğun gəlir. Cavab E bəndidir. Azərbaycan tarixində səlib yürüşləri dövrünə uyğun gələn hadisələr. İlk feodal dövlətlərinin meydana səlib yürüşləri 1096, 13-cü əsrin sonlarına qədər olub. İlk feodal dövlətlərimiz isə yaranıb 9-cu əsrdə uyğun gəlmir. Hülakülər dövlətinin yaranması bəli 13-cü əsrin ortalarında yaranıb. Əmir Teymurun yürüşlərinin məruz qalması bu 14 ümumiyyətlə uyğun gəlmir əsr baxımından. Qazan xan tərəfindən kəndlərin torpağa təhkim olması haqqında fərmanın verilməsi bu 1303-cü ildə, yəni 14-də uyğun gəlmir. Çünki 13-cü sonlarda başa çatıb. Şirvanşahlar dövlətinin Səlcuqların asıllığından imtina etməsi bu da 1123-cü ildə baş vermişdir. Bəli, deməli cavab olacaq 2 və 5 A bəndi. Yüzillik müharibənin səbəbləri kimi götürülmək olar. İngiltərənin Normanlılar tərəfindən işğalı xeyr. 4-cü gözəl Filippin ölməsi, Fransa kral taxtının boş qalması xeyr. Flandriyanın sərvətləri ələ keçirilməsi uğrunda mübarizə bəli 3 götürəcək. İngilis kralının Fransada itirdiyi mülkləri geri qaytarmaq istəyi bəli bu da doğrudur 3-4. 5. İngiltərə kralının Fransa taxtına olan iddiası bu bəhanə idi. Yəni iddiasının rədd olunması bəhanə oldu. Cavab 3-dən 4-dür. Bu da D bəndində öz əksini tapmışdır. Ərəb xilafətinin zəifləməsi nəticəsində yaranmışdır. Xəzərlərlə mübarizə aparmışdır.
Boşluğa Şəddadi dövlətinə aid hansı xüsusiyyət yazılsa, Albaniya dövləti ilə oxşarlıq təşkil edər. Şimal-şərqdə yox, qərbdə və yaxud da qərbdə yaranıb, Kür və Araz çayı arasında. Feodal monarxiya dövləti kimi yaranmışdır. Xeyr, Albaniya quldar monarxiya kimi yaranmışdır. Analıların yürüşə məruz qalıb, bəli, hər ikisi qalıb. Paytaxtı Bərdə yox, Gəncə olub Şəddadilərdə. Xəzərləri məğlub olmuşdur. Xeyr, Şəddadilər uğurlu aparıb, amma Albanlar həm məğlub, həm də qalibdirlər. Məhz doğru cavab C bəndidir. 29. Sxemdə sual şərəsinin yerində hansıları oxşarlıq kimi yazmaq olmaz? Tiryək müharibələr, 1-ci müharibə, 2-ci müharibə, 19-cu əsrin 1-ci yarısında baş verməsi, biri 1-dir, 840-42, biri isə 1856-60-dır, uyğun gəlmir. Çin təzminat ödəməsi, bəli, oxşardır, qeyri-bərabər hüquqlu, bəli, düzdür. Nəticələrində Çin ərazilərində qaliblərə sərbəst ticarət etmək hüququ verilib, bəli. İngiltərə iştirak, bəli. Cavab 1-dir, yəni oxşar deyil, C bəndi. Doğru uyğunluğu müəyyən edin. Cavanşir, Yusuf ibn Sad və Karl Martel. Yeni sualın əsasını qoymuşdur, heç birisi. Sui-qəsd nəticəsində öldürülmüşdülər, bu Cavanşirə aiddir. Ərəblərlə mübarizə aparmışdılar, bu doğru cavabdır. Bizansla diplomatik əlaqənin yaradılması Cavanşirə aiddir. Dövlətin sonuncu nümayəndəsi olmuşdur, heç birisi. Məhz doğru cavab C bəndidir. 31. Şərqi Avropanın bütün ölkələrinin SSR-nin təsir altına düşməsinə səbəb olmuşdur. Qarşılıqlı yardım şurası xeyr, 49-dur, amma 48-də olub. SSR-nin atom silahına sahib olması burada 49-dur, gücləndirib. Varşava müqaviləsi təşkilatının yaradılması 55-dir, bu hərbi cəhətdən müəyyən təsir göstərib. Çexoslovakiyada kommunist çevrilişinin baş verməsi 1948-ci ildə cavab D bəndidir. Berlin səddinin tikilməsi bu 1961-dir. Berlin böhranları yaranmışdı. 32. Uyğun bəndləri müəyyən edin. Azərbaycan 1-ci Respublika dövründə iqtisadi tədbir, 2-ci Respublika dövründə iqtisadi tədbir. Milliləşdirmənin həyata keçirilməsi, bəli. Dövlət bayrağı haqqında, bu dövlət quruculuğuna aiddir, iqtisad deyil. Milli pul nişanlarının buraxılması yox, bu AXC-də və 3-cü Respublika dövründə olub. Bunu götürə bilməli cavab 1-ə A-dır. Deməli, ikincidə isə ticarət azadlığının qadağanı yox, sərbəstlik verilib. Azərbaycan SSR-nin formal müstəqilliyinə son qoyulması yox, bunun əlaqəsi yoxdur, yəni də bu siyasi məsələdir. Azad ticarətə icazə verilməsi, bəli. Məhz 1994-cü bunun üçün hətta ticarətin sərbəstləşdirməsi haqqında da fərmanla verilmişdir. Məhz 1-ə A, 2-ə C-dir. Cavab E bəndi. 6-cı əsrin 80-ci illəri və 11-ci əsrin 40-cı illəri Mərkəzi Asiyanın siyasi tarixinə aiddir. Yeni türk dövlətlərinin meydana gəlməsi 80-ci illərində yaranmayıb, amma 40-cı illərində mövcud olması desək götürə bilərdik. Hakimiyyətdə olan türk dövlətlərin parçalanması, bəli, birində Göytürk dövləti, birində isə Qaraxanlı dövləti parçalanmışdır. 34-ə baxırıq. Eyler-Venn diaqramında müqayisə edin. Viyana Konqresinin və Versal konfransı. Deməli, 20-ci yüzün əvvəllərində çağırılmışdır. Deməli, 34-cü sualı deyir ki, Viyana Konqresi, Versal konfransı. Deməli, 20-ci yüzün əvvəlində çağırılmışdır, bu Versala aiddir. Qalib dövlətlər bir sıra ərazilər ələ keçirmişdir hər ikisində. Çar Rusiyasının əsas iştirakçılarından olmuşdur Viyanada. Məğlub dövlətlər təzminat ödəmişdir hər ikisində. Deməli, B ilə D oxşar olacaq. B ilə D harada var? C-də. A gedəcək Versala, C-də gedəcək məhz Viyanaya. Cavab məhz C bəndidir. Səbəb nəticə əlaqəsi doğru verilmişdir. Deməli, A-da Hülaşə dövlətin yaranması, Abbasi xilafətin süqut etməsi yox, süquta uğradıqdan sonra dövlət yaranıb. Qazan xan hakimiyyətə gəlməsi, yerli feodalların sıxışdırılması yox, Köçər Monqol əyanların sıxışdırılmasıdır. C-də Elxanın Əbu Sədin ölməsi, Hülaşə dövlətinin süqut etməsi yox, zəifləməsidir. D. Əmir Çobanın öldürülməsi, Azərbaycan cəlları yox, Çobanın ağlını müəyyən qədər zəiflədilməsi ola bilər, başa çatmamışdır hələ də. E-də Qazan xan ticarət islahatı keçirilməsi, vadi ölçü və çəki sistemlərinin yaradılması məhz doğru cavab E bəndidir. Xronoloji ardıcılığı müəyyən edin. Drakon qanunlarının tərtib edilməsi, deməli, 7-ci əsr, Solon islahatı 6-cı əsrin əvvəli, Fermopil döyüşünün baş verməsi 480, ilk Olimpiya oyunlarının keçirilməsi 776 ildən əvvəl. Deməli, 4, 1,
2-3 cavab A bəndidir. Şəhərlərin işğal olunma ardıcılığı düzgün verildiyi bəndi müəyyən edin. Deməli, baxaq şəhərlərə. 1 Şuşadır, 2 Qubadlıdır, 3 Laçındır, 4 Kəlbəcərdir, 5 Zəngilandır, 6 Cəbrayıldır, 7 Ağdamdır. Baxırıq. Deməli, 92 may 8-də Şuşa, sonra Laçın 18-də 1-3, 4 93 apreldə Kəlbəcərdir, 4 gələcək, 7-yə baxırıq, 93 iyulun sonlarında Ağdamdır, 6 93 avqustun 23-ü, 2-yə baxırıq, avqustun 31-i 93-cü il, 5-də 93 oktyabrın 29-unda və sonlarında. Cavab məhz B bəndidir. Qədim Misir və Manna dövlətlərinin tarixinə aid olmayan xüsusiyyətlər. Eradan və 2-ci minillikdə mövcud olmuşdur. Manna 1-də yaranıb. Hieroqlif yazıdan istifadə etməsi bu oxşar idi. Biri götürəcək, yəni uyğun deyil. Əhəmənilərə hücuma məruz qalıb Misir, amma Manna qalmayıb. Canişin sisteminin mövcud olması bu var idi hər içində. Hakimiyyətin seçim yolu ilə yox, irsən idi. Cavab 1, 3, 5 məhz E bəndi. Eyler-Venn diaqramında müqayisə edin Qiş və Marşal, Qarşılıq İqtisadi Yardım Şurası və Marşal planı. 20-ci yüzyılın 40-cı illərində meydana gəlmişdi, 49 və 48-dir, yəni Marşal 48, Qiş 49-dur. Hərbi siyasi əhəmiyyət daşıması xeyr, siyasi iqtisadi əhəmiyyət daşıyırdılar. Deməli, A gedəcək oxşara, B heç birisinə uyğun deyil. Sosialist ölkələrinin yardım əldə etməsinə imkan yaratmışdır. 1-ə gedəcək C, 1-ə C, 3-ə A. ABC-nin cavab E bəndidir. Məsələn, D-də gedir 2-yə. Xəritədə ulduzla işarələnmiş ərazinin 20-ci əsrin 2-ci 10 illiyi və 90-cı illəri üçün oxşarlıq təşkil edir. Ərazi Lənkərandır. Baxırıq, işğaldan azad edilməsi işğalda olmayıb 90-cı illərdə. Hərbi qubernatorluğun yaradılması xeyr olmayıb. Ermənilərin soyqırımına törətməsi, yəni heç bir aidiyyəti yoxdur. 2-ci 10 illikdə olub, amma 90-cı illərdə olmamışdır. Mərkəzi hakimiyyətə qarşı qiyamların baş verməsi, bu da deyil. Cavab burada B bəndidir. Separatçılığın qarşısının alınmasıdır. 1919-cu il mayında yaradılmış Muğan Sovet Respublikası avqustda süquta uğradılır. Lənkəran AXC-yə birləşdirilir. 1993-cü avqustunda da Əlikiram Hümbətov məhz separatçı qiyamının qarşısı alınır və nəticədə cavab B bəndidir.